Hər iki tərəf çox güclü, nəzərə çarpacaq bir informasiya kampaniyası apardılar. Azərbaycan daha yaxşı nəticə göstərdi, çünki onlar qalib gəldilər və onları daha çox qalib kadr göstərmək imkanı vardı. İkincisi, həm də onların bir Avroviziya təcrübəsi də var və onlar görüntüləri qərbdəki qərblərin bəyəndiyi musiqi ilə də bunu müşahidə edirlər və siz xeyli sayda hərbi ekspertlə, məsələn, dronların hücumlarını görürdünüz ki, rock musiqisi ilə və siz deyə bilərsiniz ki, və hətta deyəsən onlar əskərləri qəsdən döyüşə çıxarırdılar ki, bu kadrları da çəksinlər, bu kadrlar və nəticə itibarilə onların gördüyü iş daha qüdrətli, daha güclü oldu. Əlbəttə ki, həm onlar qalib gəldilər, həm döyüşdə qalib gəldilər, həm informasiyada, çünki onlar daha güclü idilər. Lakin mən hesab edirəm ki, bu Paul Goebbels-ın dediyinə Ermənistanda ermənilər onlar sosial şəbəkələri izləyirdilər və düşünürdülər ki, biz qalib gəlir. Onlar bilirdilər ki, hər şey qaydasındadır və kontr Azərbaycan propagandası Ermənistana rezonans yaradı və onda adamlar başa düşdülər ki, onlar yerdə, döyüşdə necə də pis nəticə göstərdi. Maraqlı bir iş gördülər. Onlar köhnə sovet silahlarını götürdülər. Onları drona çevirdilər və onlar uçmağa vadar etdilər. Və müharibənin ilk günlərində işə saldılar və ermənilər və onları müasir dron hesab etdilər və onları vurmaq üçün əllərində olan silahlardan istifadə etdilər və çox-çox havadan müdafiə aparatlarını itirdilər. Və artıq həqiqətən müasir dronlar gələndə isə erməni tərəfi üçün problem həm də odur ki, onlar həmişə elə bilirdilər ki, azərbaycanlılar onlardan daha pisdirlər, həm hərbi oyunçu baxımından Sovet dönəmində ermənilər marshal ola bilirdilər Sovet İttifaqında və komandan ola bilirdilər. Azərbaycanlılar isə həmişə fəhlə kimi işləyirdilər. Onlar ermənilər belə düşünürdülər və ermənilərdə qalan belə bir stereotip var idi. Yalnız bu müharibədə, bu döyüşdə və bu informasiya kampaniyasından da biz danışdıq. Ermənilər başa düşdülər ki, öz dəhşətləri ilə ki, Azərbaycan daha mürəkkəbdir. Məsələn, biz dronların hücumlarını gördük, biz hava müdafiəsini gördük, biz həm də Şuşada gördük ki, ermənilər elə bilirdilər ki, çox böyük bir hücum olacaq şəhərə, şəhərin mərkəzinə. Bu dağlıq bir ərazidir, heç bir müqayisəyə gəlmir. Lakin belə böyük bir qüvvə heç vaxt Şuşaya gəlmədi. Azərbaycanlılar xüsusi təyinatlı qüvvələrdən istifadə edilər. Bizim Əfqanistanda istifadə etdiyimiz kimi ki, onları ərazilərə girmək üçün, dağlara müdaxilə etmək üçün. Və ermənilər birdən-birə ayıldılar və gördülər ki, Azərbaycanlılar artıq şəhərin mərkəzindədirlər və qaçmalı oldular. Ona görə də çox böyük bir dəyişiklik baş vermişdir hərbi baxımından, Azərbaycanın qabiliyyəti baxımından və taktikası baxımından. Lakin bunun bir hissəsi də münasibətlərdən, Türkiyə ilə münasibətlərdən və İsrail ilə münasibətlərdən gəlir. Və onların bəzi fəaliyyəti, həm də ki, ABŞ-ın digər münaqişələrdə biz onları istifadə etmişik, buradan da qazandıqları təcrübədə işə yaradı.